günləri Aqrar Xidmətlər Agentliyi də bizim biçin apardığımız ərazilərdə oldu. Sürücülərlə maarifləndirmə işləri apardılar, onlara texniki təhlükəsizlik barədə proşurlar verdilər, öz məsləhətlərini göstərdilər. Sağ olsun Aqrar Xidmətlər Agentliyinin əməkdaşları bugün bizi ilə bir yerdə biçin apardığımız ərazidə olublar. Dövlətimizin qayğısı nəticəsində bol məhsul gözləyirik. Texnikalarımızın hamısı saz vəziyyətdədir, sertifikatları var, sürücülük vəsiqələri var. Təhlükəsizlik qaydalarına ümumi əməl olunub. Biz bu il hədəfdə 100 hektar əkində biçin eləməyi nəzərdə tutmuşuq. Şükür ki, taxılımızda yəni bol məhsul gözlənilir. Hər şey, əgər hava yol versə, yağış yol versə, İnşallah vaxtında biçimimizi başa çatdıra biləcəyik.